Halvetin ümumiyyətlə islah üçün alimlər müəyyən tövsiyə ediblər. Yəni, qısa olaraq deyir ki, desən fikirləş ki, dünyadan köçəndə, yəni ruhun çıxanda tək gedəcəksən. Tək, heç kəs olmayacaq. Və qəbirdə deyir, tək olacaqsan. Mələklər səni tək tək-tək hesaba çəkəcəklər. Və həmçinin diriləndə də və Allahın huzurunda duranda da tək, heç nəsiz və ləqəd cəhtumunə furadə. Allah dedi ki, siz bizim huzurumuza tək-tənha gəlibsiniz. Kəmə xalqnəkum əvvələ mərə. Necə ki, ilk öncə yaratmışdıq. Və tərəqtum mə xəvvəlnəkum və rəə zuhurikum. Və sizə bizim verdiyimiz şeyləri arxada atıb gəlibsiniz. İnsan başa düşməlidir ki, Allah Teala onu hesaba çəkəcək. Allah Teala insanı hesaba çəkəcək. Yəni, insan dərk eləsə ki, səni Allah hesaba çəkəcək, aləmlərin Rəbbi. Bir vaxt kimsə hesaba çəkir, məhkəməyə çağırırlar, məhkəmə qurulur, sənə iş verəcəklər, 5 il, 10 il, 15 il dərd götürür səni. Ora əl atsan, bura əl atsan, pul, nə bilim, tanış, ora zəng, bura zəng ki, məhkəmədir. Hesaba çəkirlər və sənə cəza gözlənir. Bir də var ki, aləmlər Rəbbi, Allah səni hesaba çəkəcək. Niyə o etdiklərin xəlvətdə etdiyin günahlara görə? İnsanlar elə məhkəmədə səni hesaba çəkəndə bəzi şeyi bilirlər, bəzi şeyi bilmirlər, nəsə gizlətmə olur. Amma Allahdan heç nə gizli qalmır. Nə varsa hamısı, çünki Allah üçün gizli şeylər Allah üçün aşkardır. Gizli olan şey Allah üçün aşkardır. Xəlvət Allah üçün aşkardır, bizim üçün xəlvətdir, Allah üçün aşkardır. İnsan dərk eləməlidir ki, ona görə şair deyir ki, divayədə xələvtə bir ribətin fi zülmə, bir zülmətdə tək qaldığın zaman nəfsin də səni günaha, asiliyyət sövq edir. Heç kəs görmür, tək, baxır, oyan-buyan kamerada yoxdur, günaha sövq edir. Desən, Allahın baxışlarından həya et. Və öz nəfsinə de ki, bu zülməti, bu təkliyi, xəlvəti yaradan səni görür. Yəni, nə tutaq ki, filan kəs görmür. Bəs Allah, insan onu fikirləşməli ki, Rəbbi görür. Allah da Allah səni hesaba çəkəcək. Ölüm deyilədir ki, ölüm qəflətən gəlir. İnsan qaçıb qurtara bilməyəcək. Yəni, öləndən sonra peşmanlığın faydası da yoxdur. Ölüm gəlsə, qayıtmaq da yoxdur ki, insan qayıta bilsin. Elə şey var ki, qaytara bilirsən. Günah etdin, tövbə ilə düzəldirsən, pislik etdin, yaxşı əməllərlə düzəldirsən, kimisə haqqını əlindən aldın, qaytarırsan, kimisə pulunu aldın, verə bilirsən, düzəldə bilirsən, qaytara bilirsən. Amma öləndən sonra can çıxdısa ki, qaytara bilmirsən. Ruhu geri qaytarmaq olmur. Adam fikirləşməli ki, məni Allah hesaba çəkəcək. Bir il, 5 il, 10 il, 15 il də deyil. Yəni o, hansı ki, əbədi həyatdır. İnsan əbədi həyatını uduzur. Ona görə xəlvət mühümdür. Ona görə sələflər, sələflərin sözləri vardı. Hansı deyərdilər ki, sənin xəlvətinlə cəlvətin, cəlvə aşkarda, xəlvə ikisi ərəb sözüdür də. Xəlvə, xəlvət, cəlvə və aşkar. Yəni, xəlvətlə cəlvət ikisi də eyni olmalıdır. Necə ki, yaxşılıqlarını, necə ki, günahlarını gizlədirsən, yaxşılıqlarını elə gizlət. Və xüsusən də insan təklikdə, xəlvətdə yaxşı əməlləri çoxaltmalıdır. Əgər islah istəyirsə, təklikdə insanlar görmədiyi yerdə, görmədiyi vaxtda yaxşı əməllərini artırmalıdır, çoxaltmalıdır, Allahla özü arasında olan. Və bir də ki, dua. Əsas duadır ki, Allah Teala Allahdan islah istəsin. Peyğəmbər sallallahu əleyhi və səlləm Allahın elçisi görsə nə qədər dua edərdi. Allahümə əslihli diniyəlləzi və əsmətü əmri. Allahım, mənim işimin qorunması, isməti olan dinimi islah elə. Və əslihli dünyayəlləti fiyə məəşi və yaşayışım olan dünyamı islah elə. Və əslihli əxirəti yəlləti fiyə məədi və qayıdış əbədi yerim olan ahirətim islah elə. Peyğəmbər s.ə.v. Allah elçisi görsən dua eləyirdi. Və həmçinin o birisi dualar hansı ki, Ya Hayyu, Ya Qayyum, bir rəhmətkə əstəğiz, ey Hayy, diri olan, heç vaxt ölməyən,
Ey kayyum, yani idare eden, nezaret eden. Bir rahmetke estağîthu, senin rahmetinle senden kömek, yardım isteyelim. Sonra ne diyor? Aslih li şe'ni kullahu. Bütün işlerimi ıslah ile. Bütün işler, gizlide, aşkarda, halve, hamısını. Sonra ne diyor? Ve la tekilli ile nefsi tarafı. Beni öz nefsime, özüme, tek betek bir göz kırpımına olsa bırakma. İnsan bir göz kırpımına olsa, özü özüne kalsa, Allah'tan yardım gelmeden. Çünkü Allah'ın yardım kesildi ve özüyle kaldı. İnsan mahvolur. Onu daim bu dualar. Ki Allah Teala yardım etsin, Allah korusun. Yoksa insan özü özlüğünde, yani Adem Aleyhisselam peygamber idi. Eğer o haramdan yiydiyse, şeytanın o hilesine düştüse eğer, şeytanın tohumuna düştüse eğer, Adem Aleyhisselam peygamber idi. Yani ondan sonra kim arkayın olabilir? Onun gibi daim dualar, dualar. Bir de ki, yani emeller. İnsanın nefsine mübarize. Daim nefs ile ki mübarize. Mübarize devamlı olsa Allah'tan yardım gelir. Ama öyle bıraksa ki işte yoruldum besti. Görürsen kömek yardım gelmiş. Allah da bizi ıslah eylesin. Hem zahirimizi hem dahilimizi.